Hadisə. Azərbaycanda işverənlik kursları fəaliyyətə başlayıb. Kursun rəhbəri İşgüzar Əbilovun dediklərinə görə kurs yaxın zamanda dünyada tanınacaq. Kursun üzvləri özlərini Atayus adlandırırlar. Bildiyiniz kimi bazar iqtisadiyyatı dövrüdür və bizim də peşəkar kadrlara ehtiyacımız var. Və biz də bu yolda uğurla addımlayırıq. İlk növbədə biz kursumuzun iştirakçılarına elementar şeyləri öyrədirik. Misal üçün yolda gedərkən kiməsə ilişmək, yolda gedərkən kimsə zibilə salmaq, qohumu, bilişi, yəni bunlardan xəbər ötürmək və qazanmaq, ondan buna demək, bundan ona demək. İlk növbədə bunlar öyrədilir və sona kimi işvərənliyin bütün incə detalları kursumuzun iştirakçılarına öyrədilir və sonda əsas məsələ kursumuzun iştirakçılarına biz belə bir sertifikat təqdim edirik. Zəhmət olmasa çəkərsiniz. Bu sertifikatla istənilən şəxsi, istənilən vətəndaşı zibilə salmaq olar. Amma qazanc da pis deyil. Aylıq hardasa 2000-3000 civarında qazanc.